saatda, axşam 11 tamamda. Ailənizin xəzərində, nəsib olsa efirdə. Maraqlı məqamlar, tanınmış insanlar, sizləri əyləndirəcək maraqlı rubrikalar. Hamı həyəcanla gözləyir və budur qarşınızda Nəsib Nur. Nəsib olsa bir saat ərzində sizinlə Nəsib olsa xoş anlarımızı bölüşəyik Nəsib olsa həftə içi hər gün Nəsib olsa görüşərik Nəsib olsa bir saat ərzində sizinlə Nəsib olsa xoş anlarımızı bölüşəyik Nəsib olsa İnsan gələcəyə öz keçmişinin çiynində gedir. Bizsə açılan sabaha pozitiv gecə ilə başlayırıq. Biz bu axşamda sizə çox pozitiv, unudulmaz, əyləncəli və maraqlı bir əhval-ruhiyyə təqdim edirik ki, siz də bizə qoşulun ki, səhərə gözəl əhval-ruhiyyə ilə sabahınız xeyir olsun deyəsiz bir-birinizə və beləliklə Azərbaycan telemekanının yeganə 2 mərtəbəli şovsu, gecə şovsu. Nəsib olsa, başladıq dostlar! DJ Kənan, təşəkkürlər və Bu axşam təbii ki, qonaqlarımızla birgə keçmişdən bugünə gələn yol və gələcəyə gedən yol haqda danışacaq. Amma qonaqları bura dəvət edək. Beləliklə, ilk qonağımız bizim seriallardan, filmlərdən çox yaxşı tanıdığımız Azərbaycan Respublikasının əməkdar artisti Sabir Məmmədov gəlir, dostlar. Axşamınız xeyir olsun, Sabir müəllim. Xeyir, axşamınız xeyir, xoş gördük. Necəsiniz? Sağ ol, yaxşıyam. Təşəkkür. Əhvalınız necədir? Yaxşıdır, yaxşıdır. İdman əhvalımız var. İdman əhvalı var. Fəridə xanımla mən orada danışdım kulisdə. Bizim çempionumuz, qızıl medalçımız, həm də dünya çempionudur. Özümü mən də belə gümrah hiss elədim belə. Buyurun, xoş gəlmisiniz. Sağ ol, təşəkkür edirəm. Bu axşam maraqlı olacaq. Təbii ki, elə Sabir müəllim söylədi, amma böyük qürur hissinlə biz bütün idmançılarımızın İslam Həmrəli oyunlarında çıxışını izləyirik. Onların hər bir keçirdiyi həyəcan hər birimizin həyəcanıdır. Təbii ki, oyunlar bitsə də biz ömür boyu, bir ömür boyu danışılacaq qürurlu məqamlarımız var ki, idmançılarımız üç rəngli şanlı bayrağımızı zirvələrə ucaldır və himnimiz səslənir. İslam Həmrəli oyunlarında da Azərbaycana qızıl medal qazandıran karateçimiz çox səmimi, çox şirin və gözəl xanım. Fəridə Abıyeva gəlir, dostlar! Fəridə xanım, şirin, gözəl xanım, amma ringə çıxdı,
Qarşısındakı rəqibi məhv edən xanım. Xoş gəldin. Sağ olun. Təbrik edirəm səni. Çox sağ olun. Siz bizi hər zaman işıqlandırırsınız idmançıları. Təşəkkür bildirirəm. Var olasan. Və buyur, əyləş. Təbii ki, nəsib olsa gecə şovsudur və gələn qonağımız da idmanı çox sevir. Aktyorluğu da sevir. Özü də ki, çox sevilən insan. Səhnələrdə yaşayır, yaradır. Bu insan hər zaman idmançılarımıza öz musiqiləri ilə, öz azarkeşliyi ilə dəstək olur və özü də unutmur ki, hər gün sağlam bədəndə sağlam ruh prinsipi. Özü də idman edir, idmanı sevir və o da indi bu axşam elə idmançılarımızı təbrik edəcək. Dağıstanın xalq artisti, Azərbaycan Respublikasının əməkdar artisti Ədalət Şükürov gəlir, dostlar! Sən ki, belə deyildin, sevgilim deyirdin, həyatım deyirdin, hər görəndə. Can verirdi hər baxışın canıma, adım özüm hey axırdı qanıma. Uşaq kimi sən qaçardın yanıma, o günlərin xatirəsi bəsimdi. Hardan girdi aramıza qoca həsrət, niyə belə dəyişmisən bəs indi? Sən ki belə deyildin, sevgilim deyirdin, həyatım deyirdin hər görəndə. Gidene değildin, sevgilim değildin, hayatım değildin her görende. Uzaklaştın ben yazıdan bir akşam, sensiz tenha sensiz yalnız kalmışam. İki elini eteğinden tutmuşam, isteyirsen eteğini kesildi. Her dem beni yana salıp hayal kimi, öz özünden ince. Değildin, sevgilim değildin, hayatım değildin her görende. Sen ki bana değildin, sevgilim değildin, hayatım değildin her görende. Ədalət gəldisə, əhval ruhiyyə maksimum. Ədalət, xoş gəldin, əziz dostumuz. Çox sağ ol, çox sağ ol. Və təbii ki, bu axşam, belə deyək də, bu verilişimizin əsas qəhrəmanı, gözəl qəhrəmanı Fəridəmizdir. Hansı ki, qızıl medalı kişi kimi qazandı. Aslanın erkəyi dişisi olmaz, bilirsiniz. Yəni, tək qalan aslana yazığım gəlir. Bay, bay, bay. Heç kim tək qalmasın. Və biləsiniz ki, bu axşam biz keçmişdən, bugündən, gələcəkdən danışırıq və o sualla başlayaq ki, keçmişlə yaşayan insansız yoxsa, yəni keçmişdə yaşanılan nəsə bugün sizə təsir edə bilirmi? Nəyinizəsə, yəni? Oy, bilirsiniz, baxırım necə keçmiş olub. Adam var heç o keçmişi yada salmaq istəmir. Hı-hı. Amma keçmişi unudan gələcəyin də bilməz nə var, nə yox. Ona görə də düz deyirlər ki, sən indi elə yaşa ki, sənin keçmişin, sən gələcəyə paxıllıq eləsin. Aa, ha.
O bir gözəl insan deyib. Ona görə də baxır yenə də deyirəm necə keçmiş olub. İnsanlar var elə o keçmişdən yapışır. Və əgər siz gəmidə gedirsinizsə, əgər bir sahilindən o biri sahilə getmək istəyirsinizsə, siz o biri sahilə getmək üçün gərək bu sahildən ayrılasan. Ona görə də yəni çox ayrılmaq istəmir, elə həmin sahildə qalır və o da çox psixoloji təsirini göstərir. Sahilə döndü matros, yeni eşq tapdı matros. Bəli. Sabir müəllim. Bəli. O keçmişlə yaşayan insan irəli gedə bilərmi, qabağa gedə bilərmi? Mən onu deyim ki, Ədalət müəllim də çox düzgün qeyd elədi. Biz, yəni yaradıcı insanlardan, yəni demək istəyirəm biz deyəndə, fərqimiz digərlərindən ondan ibarətdir ki, biz daha duyğusalıq, daha sentimental, daha düşüncələrə dalan və keçmişi, hətta mən sənə deyərdim, mən uşaqlığımda nələr olub onları da xatırlayıram. Çünki bu mümkün olmayan bir şeydir ki, xatırlamayasan. Yəni biz meditasiya deyirlər, hər dəfə biz dincələndə, oturanda və yaxud da yaradıcılıqla məşğul olanda həmin o meditasiya bizdən asılı olmayaraq biz düşünürük. Mütləq surətdə xəyallarımız canlanır, fantaziyamız işə düşür və orada emosional yaddaş deyilən bir şey var. Psixologiyada da var bu. Yəni mən sırf peşəkar danışdım, üzr istəyirəm. Yəni aktor olduğum üçün deyirəm. Bəli. Doktor, doktor. Doktor, böyrəkdə hərdən sancılar olur. O nəyinə bağlıdır? Onu Cavad Sadədə ora gedir. Bu bizi bu psixologiya ilə bağlı olan, psixiya ilə bağlı. Yəni mütləq surətdə biz İskanı göndərəcəm Sabir müəllim, yanınıza göndərəcəm. Yox, şey göndər. Bizim pələngi göndər, pələngi göndər. Ondan məşğul. Yəni ki, bu duyğusallığın özəlliyi, fərqliyi ondadır ki, mütləq surətdə keçmişi yada salırsan. O yaddaş var, emosional yaddaş. Bəs ona görə deyirəm, bizim fərqimiz ondadır ki, gələcək bizə paxıllıq eləsin keçmişi. Bəli, amma Fəridə xanım da gələcəkdə neçə illər də ötsə, o öz keçmişi ilə qürur duyacaq. Ən gözəl xatirələr elə ondadır ki. Cəmaat 22 yaşında heç də nail ola bilmir. Qızıl medalı var. Artıq bax bu cavan yaşında, 22 yaşında bu artıq tarixə öz adını yazdı. Fəridə. Belə bildim, deyəsən indi isə Fəridə xanım mahnı oxuyacaq. Fəridə, neçə ildir karate idmanından məşğul, karate növündən məşğul? 5 yaşından məşğul. 5 yaşından? Bəli. 17 ildir. 17 ildir. Elə Ülvi müəllimin tələbəsi idi, bax. 5 yaşından. 5 yaşından, yəni Ülvi Qoliyevin rəhbəri altından, yəni ilk məşqlərimə başladım. Və ilk gündən də o mənim valideynlərimə dedi ki, yəni bu uşağın potensialı var, yəni uğurları bol olacaq inşallah. Və bugünə kimi də mənə dəstək olub sağ olsun. Yəni Bakıda yeganə deyərdim ki, super belə hər şəraitdə zalımız var bizim. Yəni Mərkəzi Karate Məktəbinin Ülvi müəllimin zalıdır. Yəni 17 ildir mən orada məşq edirəm. Yığma komandan ayrı, amma bizim şəxsi müəllimlərimiz, şəxsi zalımız ayrıdır. Bəli, Nərimanovda yerləşir. Yəni şəxsi müəllimlərim Anar Allahverdiyev, Qurban Tağıyev. Salamlayırıq Anar müəllimi də, Qurban müəllimi də. Əziyyətləri, zəhmətləri böyükdür. Amma lap ilk dəfə gələndə 5 yaşımda, yəni ilk addımlarım olanda ilk 1-2 ay məni Nağım müəllim məşq etdi. Baxmayaraq ki, indi o biraz karatedən uzaqdır bəzi problemlərə görə. Yəni lap ilk müəllimim o olub. Amma mən ayrı seçkilənmirəm. Hamısı mənim, yəni ikinci ailə üzvlərimdir hamısı mənim. Var olsunlar, çox sağ olsunlar. Bəli, heç birini unutmam. Fəridə, 5 yaşında yəni sən öz istəyinlə karateyə getdin. Yəni həvəsin var idi mı karateyə? Bəli. Yəni 2000-ci ildə təzə-təzə yəni Ülvi müəllim zal açırdı. Ülvi müəllim ki, papamla yaxın qardaş kimidirlər. Mən də eşitdim və papama dedim ki, mən karateyə getmək istəyirəm. Papam, yəni valideynlərim heç vaxt mənim heç nə, yəni naburat oğlan kimi böyüdüblər. Yəni uşaqlıqda mən məhəllədə futbol oynayırdım oğlanlarla. Ona görə papam heç yəni narazılıq bildirmədi. Əksinə, böyük məmnuniyyətlə məni apardı Ülvi müəllimin yanına və Ülvi müəllim məni həmən götürdü öz yanına. Və peşman da deyiləm. Çox sağ olsunlar ki, valideynlər mənim vaxtında yəni sözümdən çıxmadılar və idmanı apardılar. Bu qədər. Görürsən, cavan qız da amma unutmadı müəllimin. Təbii. Və mən həmişə idmançılar bir əsas yəni bütün trenerlərim, bütün federasiyalarda hamımız onu deyirik ki, bizim cavan idmançılarımız nəinki idmanda idmanla məşğul olsunlar. Hətta ali savad da alsınlar. Məsəl üçün Fəridə xanım artıq Bakı Dövlət Universitetinin sonuncu kursundadır. Hansı fakültə?
Filologiya fakültəsi. Sonuncu kursundadır. Amma bir çoxu elə deyir, yox, mən idmanla məşğul olacağım, mənə ali savad mütləq lazımdır. Ona görə də bu indi balaca uşaqlar, keçən dəfə də mən verilişdə dedim, mütləq dərslərinizə gelin, oxuyun, dərslərdən qalmayın və çalışın, ali savadınızı alın. Və maşallah uğurlara imza ataq və onu da qeyd edim ki 61 kiloqram çəki dərəcəsində finalda Fəridə Abıyeva İranlı rəqibini Rosita Alipurkeş Kalesadan düz dedin? Bəli. Onun soyadı niyə belə uzundur? Amma mənə elə gəlir ki, qısaltdın soyadı, yəni yəni ayaqları da elə uzun idi, amma mənə gəlib çata bilmədi. 3-0 hesabı ilə bizim Fəridə qızıl medalı təbii ki layiqli qızıl medalını aldı. Bu həqiqətlərdir. Uğurlarımız bol olsun. Ənənəvi rubrikamız var bizim. Nəsib olsa, etiraf olsa. Qısa həyatınızın etirafını səsləndirin. Qısa olaraq. Niyə mənə baxırsan? Qəbul Sabir müəllim. Sabir müəllim. Başlayıq Sabir müəllim. Fəridə, sən də yəni idmanla bağlı ola bilər, nəsə özünlə bağlı ola bilər. Məsələn, bəlkə də etiraf edə bilərsən ki, ən sevdiyin maşın rəngi hansıdır, məsəl üçün. Məsələn, mən bilirəm onu. Sən eləməsən, o etirafı mən edəcəm. Sabir müəllim, bəli. Buyurun, etiraf gəlsin sizdən. Mən, Nəsib, doğrudan bu sənin verilişin ən belə çətin rubrikası bu etirafdır. Biz nə qədər çalışsaq da səmim olaq, amma mənə belə gəlir ki, biz həmişə də səmim ola bilmirik. Amma burada gələk çalışıq səmim olaq. Mən doğrudan etiraf eləmək istəyirəm ki, mən həmişə idmançı olmaq istəmişəm. Doğrudan, bax, bunu birinci dəfə deyirəm. Mən heç belə idmanla çox da maraqlanmıram, amma çox diqqətlə izləyirəm. Firdovsu mənim dostumdur, Firdovsu Umudovu. Salam, buradan salam söyləyək Firdovsu müəllimdə. Firdovsu müəllimdə çox gözəl tələbələri var. Bəli, bəli. Həmişə istəmişəm, güləşlə məşğul olum. Bax, etiraf edirəm. Məndə alınmıyor bu. Alınmıyor. Ya, çıxdı situasiyadan. Hə. Ədalət. Buyur. Mən deyil, Fərdə xoğum. Fərdənin etirafı ən sonda səsdir. Mən nəyə etiraf edim, qardaş? Mən... Çıx da, sən də görə, necə çıxıyorsun? Mən çox çəkim. Sən də o yaman videolar çəkirsən, o idman zalından. Mən etiraf edirəm ki, mən idmanı çox sevirəm. Və bədən tərbiyəsi ilə məşğul oluram. İdmanla bədən tərbiyəsi ilə. İdmanla profesionallar məşğul olur. Yəni, və nəyə etiraf edirəm? Ədalət, etiraf elə ki... Etiraf edirəm ki, hərdən əhval ruhiyyəm olmur gedməyə idmana. Amma bu çətindir. Çıxmadı mə, alınmadı. Yox, çıxmadı. İdmandan olmasın, mövzu idman deyil. Yəni, ümumiyyətlə, həyatınla bağlı. Bəlkə Sankt-Peterburqdan bizi izləyən kimsə varsa, nəsə bir etiraf eləmək istəyir. Nəsə eləmişsiniz orada o vaxtı, tələb olanda? Ya məsələn, dünya səfərlər, İndoneziya səfəri, ya Filippinə gedəndə, ya Koreyaya gedəndə? Yox, belə bir şey olmayıb, etiraf eləməyə də bir şey yoxdur. Yəni, həyatımda mən nə istəmişəm, onu eləmişəm. Məsəl üçün, mən istəyirdim, ali məktəbləri bitirəm, bir neçə ali məktəbləri bitirdim. Mən istəyirdim, məsəl üçün, oxuyam, oxudum. Bir də onu etiraf eləyə bilərəm ki, mən Azərbaycana gəlmək istəmirdim. Amma həyat elə fırratdı, çevirdi ki, mən gəldim və bu yaxınlarda Sankt-Peterburqda idim, dedim, Allaha şükür ki, gəldim Bakıya. Bəs Fəridənin etirafı nə olardı? Yəni, mənim anam filarmoniyamı bitirib, müğənnə olmaq istəyirdi, amma ailə həyatı qurduğu üçün davam edə bilmədi. Mən də, yəni, musiqə çox böyük marağım var, yəni, istəmişəm həmşə oxuyum. Qurbandır. Hər dəfə babaya edirəm ki... Ədalət, o reaksiya başqa cür dolar. Blok reaksiyası. O nədir, o yoka mavaşa geri çuda. Yavaş, blok. Blok ərədə o deyək. Blok da bizdə aqukədir, sotokədir, yəni baxırıq. Ədalətə sotokə yaxşı gedər, yəni sotokə. Aqukə yox, sotokə yaxşı gedər. Uşaqlıqdan elə mən evdə, avtobusda arası gedəndə, avtobusda səsimi atırdım, başıma oxuyurdum, camada mızı mən baxırdım, amma mən cümcəlidə, ay, qız sakit ol, ay, qız sakit ol. Yəni, evdə də oxuyuram, deyirəm, amma bir dənə bax gör, necə oxuyuram, yəni, notum düzdür. İndi də? İndi də, yəni, telefonumda da karaoke proqramı var, məşqdən sonra yorğun oluram. Relax istəyirəm. Otururam, bəli, özüm üçün oxuyuram. Ən çox xoşladığım mahnı hansıdır, Fəridə? Ən çox sevdiyim mahnı.
Yox, mən bilirəm nə deyir. Deyəcəyimiz bilir də bayalar mənim üçün. Aygöz, keçmə bizim. Kənan, ha? Ədalət, xahiş elə mamahının minusunu tap oxu. Fərdəmi fərdəmi. Bəli, yəni, uşaqdan nə arzularım olub, demək olar ki, hamısına çatmışam. Maşallah. Bakı Dövlət Üniversitetinin tələbəsi olmaq istəmişəm, oldum. Yəni, idman kariyeramda yüksək zirvələrə çatmaq istəmişəm, çatmışam. Yəni, uşaqda həmişə papam deyirdim ki, yəni, mən polis olacam, hərbiçi olacam, vayn olmaq istəyirəm. Yəni, qeyd edin, bayalar qeyd edəmədim. Yəni, Dövlət Sərhəd Xidmətinin qulluqçusuyum mən həm də. Bəli, Sərhədçi İdmanipə Mərkəzinin zabit məşqçisiyəm. Yəni, o arzuma da çatmışam. İndi qaldı oxumaq məsələsi. Ona da, yəni, inanıram ki, mən, yəni, haçansa oxuyacam, çünki istəyirəm. Mən səni inandırıram ki, sən başlasan oxumağa, bir çox ulduzları söndürəcəksən. Bəli, mən də ona inanıram. Bəli. İndi səsin batıb, yoxsa oxuyarım. Fəridə, onda söz ver ki, səsin yerində olanda bir gün, məsələn, bir ay, iki aydan sonra rahat vaxtı... Videoda çəkib, videoda çəkib yollaya bilərsən bizə. Problem yoxdur. Karaoke-də ifa eləyəndə bir dəfə çək, yollayarsan bizə. Problem yox. Və o, inşallah qonaq çağırarıq. Bəlkə də ansambl ilə olar, sənə bir şərait yaradarıq burada. İstəyirsən, indi biraz zümzümə elə. Yox, indi yox. Çox qışqırmışam yarışda səsi. Səsi yerində deyil. Tellərim yerində deyil. Görsən. Bəs seykənlərə baxmaq olar. Seykən deyirlər də, yəni bu hissə, hə, yəni... Qardaş idman maşallah. O vaxtı, yəni, yadıma düşür, bir çox... Seykən, yəni biz jümda yumruqda duranda seykən deyirlər. Nəsim şah vaxtı karateyə gedib. Mən 3 ay 10 gün haradasa getdim və boy hündür, çəki ağır, mənə də peşəkər idman tutmadım. Bir dəfə çempion oldu sonra da, ondan sonra getmədi. Yəni, blok çempion olmuşam, bu dərəcə, yəni, blok çempion. Blok, blok. 18 mənzil arasında çempion olmuşam, amma o tərəfə keçə bilməmişəm, məhləyə keçə bilməmişəm. Ona da şükür, qardaş, ona da şükür. Vallahi, hə, neyiniyək, amma bizim ənənəvi rubrikamız var, hazır olun, sürətli suallar təqdim edəcəyik, sürətli cavablar da sizdən gözləyirik, nəsib olsa, sual olsa. Ayrı-ayrı hərənizə 5 sualımız var. Sürətli sual, sürətli cavab. İlk suallarımız bizim çempionumuz Fəridəyədir. İlk sualdan başlayıram. Məşqçinin sənə tutduğu irad nə olub? Səbirsizlik. Karate bir qız üçün çətin deyil ki? Xeyr. Baletlə, rəqslə heç maraqlanmısan? Rəqslə, hə, baletlə yox. Ən çox sevdiyin hansı rəqsdir, janr? Rəqs, bizim milli rəqs. Bacarırsan da rəqs? Bəli. Oğlanlar qorxur səndən? Baxır oğlana. Qorxmayanı da başa salırıq. Və sonuncu sual. Bugün yarışa duelə çağırmaq istədiyiniz rəqibiniz var ağlınızda? Yəni, sırf istərdin ki, bax, o, onunla, onu nə döyərəm? Bax, bu fikirlər... Nə döyərəm, yox. Sadəcə revanş alardım. Yəni, Avropa oyunlarında qruptan imkan vermədim. Mən çıxım Türk rəqibidir. Burada da onu finalda gözləyirdim. Sadəcə yarım finalda İran rəqibi onu məqlub etdi. Yəni, onunla revanşımı ala bilmədim. Amma çox istəyərdim ki, onun revanşımı ala. Can! Can! Əla! İnşallah, inşallah. Ürəyində o xal qalıb, ha. O Türk rəqibini də döyərsən, riqdə məqlub edərsən. Yəni, döymək nə mənadır, deyirəm? Qalib gələrdi. Yəni, yarış kimi biz belə döyməkdə. Amma olubmu ki, oğlan döyürsən? Bəli. Həm məktəbdə, həm... Əsas da məktəb vaxtları çox olub. Qardaşım məndən 2 sinif aşağı oxuyurdu. Biraz belə balaca, bacılız uşaq idi. İndi maşallah mənə boydan keçib. İndi Fəridə, bir söz soracaq. Məsələn, İndi, məsələn, idmançı xanımları sevmək istəyən oğlanlar, onlara könül vermək istəyən oğlanlar, yəni, gərək o da idmançı olsun, yoxsa vacib deyil? Mənim fikrimcə vacib deyil. Vacib deyil? Yox. Yəni, şahmat oynayan bir oğlanla və yaxud da... Yox, şahmat oynayan da mən razılaşmam. Şaşkınlar deyirəm. Yəni, maraqlı bir şey olsaydı deyirəm. Fərdə xanım, yəni, Nəsib onu demək istəyir ki, o yazıq nətər yaxınlaşdın deyir ki. Yəni, məsələn, qorxa-qorxa. Bir söz deyir, siz çox gözəl xanımsız, məsələn, söylədi. Yox, mən yəni, adam yəni deyirəm ki, sadəcə idmançıyam. Əgər əslində sevirsə, xoşuna gəlirsə, sübut eləmək lazımdır. Yoxdur, yaxınlaşar. Sübut eləmək lazımdır. Fəridənin sevdiyi mahnıları altında. Fəridən sevdiyi mahnıları balkonun altında serenad oxumaq lazımdır. Bax belə. Səhərəcən pəncərə. Bəli, bəli. İnşallah arzu edirəm ki, necə ki,
peşəkar kariyeranda bu idman sahəsində, karatada qazandığın uğurlar, sən həmçinin də uğurlu ana olasan, evinin xanımı olasan inşallah. O qızı mənə yaddan çıxarım. Mütləq. Hamımız oradayıq, hamımız oradayıq, mütləq. Və Ədalət Şükürova 5 sual ünvanlayıram. İdmançı yoxsa müğənni? Müğənni. Güləş idman növü ilə məşğul olardın? Artıq gecdən mi olardım? Yaraşar deyə qulaqlar qırıq belə. Qaqanız gəldi. Bəs boksçu olsan hansı sənət dostunu ringdə döyərdin? Vasif Məhərrəmlini, mən cavab verdim. Niyə yazıq Vasif? Yaxşı olmasa, söylə onda, dinən, kimi döyərdin? Niyə döyərdim? Yəni, boksda kimlə ringdə çıxardım kimlənsə? Vasiflə. Ədalət pis vurur, ədalət pis vurur. Ədalət Şükürov, şükür edən adamdır. Min şükür eləyən adam. Ədalət min Şükürov. Hə, biləsiz. Səncə, hər peşədə ədalətli və ədalətsiz olan varmı? Var, amma hər dəfə həmişə ədalətli olmaq olmur. Yəni, o biraz çətindir. Alınmır da, ədalətli necə olaq? İşi gücü var, yığırsan ədalət deyil, işim var. Hər yerdə ədalətli ola bilmirik. Yəni, ədalətlə ola bilmirik. Amma nə yaxşı ki, nəsib olsa dəvət edən kimi ədalət bizimlə olur. Sabir müəllim. Bəli. 5 dənə sual gəlir. Deyir. Yandakı qonaqlara baxıb, kaş ki, ya idmançı, ya müğənni olardım, deyirsinizmi? Hə. Hə. Dedi də. Bu deməmişdən öncə yazılıb da bu suallar, yəni indi də dedi. Aktör olmaq bu iki sənətdən nə ilə fərqlənir? Aktör olmaq ondan fərqlənir ki, aktörün bir üstün cəhəti var ki, bütün sənətlərin obrazını yarada bilər, ona görə. Müğənni idmançı ola bilər? Müğənni idmançı ola bilər? Əlbət ki, ola bilər. Bəs idmançı oxuya bilər? Əlbət ki, oxuya bilər, problem yoxdur. Biz indi irəliyən aylarda əyani subutuma söz verdi, Fəridə söz verdi. Həm idmançı, həm müğənni aktyorluq edə bilər. Əlbət, hamısını edə bilər. Elə üzü yola, hər şeydən razı olur. Yox, praktikada var axı bu. Tüm dünyada var, praktikada var. Nə dedik, razılaşdı. Julio Iglesias. Julio Iglesias. Futbolçuydu, sonra oldu müğənni. Müğənni. Sonra da oldu aktyor. Filmə də keçən də filmə çəkildi. İnşallah Fəridə xanım da bütün idmanda istədiyi zirvələr fəth eləyəcək. Sonra özü özünə dəstək olacaq, müğənnilik kariyerasına başlayacaq. Hazırda olar, kinoda da çəkilər. Ha, çox effekt, yəni üz cizgiləri çox effektdir. Bəlkə seriala dəvət eləyək biz Fəridə xanım. Qoy hələ qızıl medallarını qazansın sonra. Ədalət Şükürov ifa ilə davam eləyək. Gəlsin, ədalətdən növbəti mahnı səsləndir. Sevgilim,
terk ettim sevgilim, azizim benim. Tamamdır yüreğim dert kalbim, ayrılık kararmış gibi uçtum. Bir gün terk ettim beni. Ayrılmazdık, ayrıldık nece. Yüreğim ah çekir nece. Ağlamazdım, ağlattım nece. Hayatım sen, sen benim. Sensiz geçir daha bir gece nece. Kaytarım seni. Bəli. Bugün Ədalət Şükürovun bütün repertuarını çox sevirəm, amma bugün elə bil, elə seçim etmişsən ki, ən hamının ürəyindən xəbər verdiyi Ədalət var olasan. Çox sağ olun. Dəyərli qonaqlar, siz Butam çaylarından istədiyiniz çeşiddə buyurun seçin. Qaynar suyumuz da var, suyumuz da var, Mr. Tum'un çərəzləri də var. Buyurun, nuş edin dəyərli qonaqlar. Mən isə sponsorlarımıza, dəstəkçilərimizə təşəkkürümüzü bildirim. Beləliklə, verilişimizin ən rəngarəng sponsoru Sopsan boyaları. Sopsan markası 18 ildir ki, yüksək keyfiyyətlə akrilik iç və fasad boyaları, silikonlu boyalar, sintetik boyalar, mebel sənaye boyaları, epoksid boya qrupu, sədəf boyaları, poliuretan qrupu, yol cizgi boyaları, dekor mineral suvaq, qafil metlaq yapışdırıcıları, granit, kley, su izolyasiya sistemləri ilə yanaşı, poliuretan köpüyü və silikonlar istehsal edir. Eyni zamanda Sopsan rəngləndirmə sistemi vasitəsilə siz istədiyiniz rəngi seçirsiniz. 5-cə dəqiqəyə elə yerindəcə mağazadan ayrılmadan əldə edə bilərsiniz. Ən əsası da rəngli boyanı ağ rəng qiymətinə, Bakı və bütün regionlara sürətli çatdırılma vasitəsilə Sopsan dünya boyandıqca gözəldir. Növbəti sponsorumuz Karaca. Karacadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edənə Karacadan mikser, blender, doğrayıcı və elektrik cevizəsi hədiyyə. 600 manatlıq alış-veriş edənə toaster hədiyyə. 1000 manatlıq alış-veriş edənə Maxfit şirə çəkən hədiyyə. Və nəhayət 2000 manatlıq alış-veriş edənə mətbəx kombaynı hədiyyə olunur. Daha nə lazımdır? Cehizlər tam düzəldi. Çünki bu Karacadır. Karaca. Paylaşacağımız çox şey var. Növbəti təşəkkürlər sponsorumuz Fuga Mebelə. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel hər zövqə uyğun qonaq, yataq, yumşaq mebelləri və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebel də 2017-ci il kolleksiyalarında 40% endirim kampaniyası hələ də davam edir vaxt itirmədən. Bu kampaniyadan yararlanaraq siz də zövqünüzə oxşayan rahat mebellərə sahib olun. Ünvan Babək Prospekti 21/99. Növbəti təşəkkürlərimiz, sponsorumuz Mr. Tuma. Mr. Tum günə baxan tumları, əl dəymədən bütün gigiyenik və keyfiyyət standartlarına cavab verən ən müasir texnologiyalarla istehsal olunur və Azərbaycanın bütün bölgələrinə göndərilir. Hər bir tum diqqətlə seçilir, sevgi və qayğı ilə qovrularaq süfrələrinizə çatdırılır. Tərkibi ondan çox adda mineral və vitaminlərlə, xüsusilə A və E vitaminləri ilə zəngindir. Bu vitaminlər iştahını artırır, həzmə kömək edir, immuniteti gücləndirir, qandakı şəkəri və xolesterolu azaldır. Asudə vaxtınızı həm əyləncəli, həm də faydalı keçirdin. Sizə ən yaxın mağazalardan soruşun. Sizin dadlı seçiminiz Mr. Tum. Və növbəti sponsorumuz Butam çayları. Butam çaylarının istehsal zamanı müxtəlif növ təbii bitki və çay xammallarının qarışığından qara və yaşıl çay yarpaqlarından istifadə olunur ki, bu da çayın dadına, tamına, xoş ətirli təsirini göstərir. Əlavə olaraq çayların tərkibinə darçın, kəkliotu, mixək, cökə çiçəyi, məkkə çiçəyi, naxçıvan dağ nanəsi, zəncəfil kimi təbii məhsullar da qatılır ki, bunlar da insan orqanizminə müsbət təsir göstərir. Çay için, çay içirsinizsə Butam çayı için. Təşəkkürlər sponsorlarımıza. Əziz tamaşaçılar, xüsusilə xanımlar, Lenor paltar yumşaldıcısının əsas 4 xüsusiyyəti var. Birincisi odur ki, Lenor paltarları yumuşaq edir. İkinci xüsusiyyəti odur ki, təravət qoruyucu texnologiyasına malikdir. Bundan əlavə, paltarlarda qırışıqları azaldır.
ən nəhayət paltar yuma zamanı Lenor istifadə etdikdən sonra ütü prosesi asanlaşır, əziz xanımlar. Və siz əziyyət çəkmədən bütün paltarlarınızı rahat ütləyirsiniz. Buna görə məsləhət görülür ki, paltar yuma zamanı yuyucu vasitə ilə bərabər Lenor paltar yumşalıcısından da istifadə edəsiniz. Hər səhər təravətli paltar geyinmək hissindən gözəl nə ola bilər? Lenor qatılaşdırılmış yumşaldıcı və onun təravət qoruyucu texnologiyası ilə bu təravəti gün boyu qorumağın sirrini tapdım. Səhərdən axşama qədər və mən bunu sevirəm. Lenor qatılaşdırılmış yumşaldıcılar Ariel tərəfindən tövsiyə olunur. Beləliklə, dəyərli tamaşaçılar, nəsib olsa reklamlardan sonra davam edirik. Rock with it, girl. Show them it, girl. Bada bang bang bang. Bounce with it, girl. Dance with it, girl. Get with it, girl. Bada bang bang. Come on, come on. Turn the radio on. It's bright and high, and I won't be long. Layhəmsin sponsorları var olsunlar ki. Bizimlədilər, onlar da bilirlər ki, kimi seçmək lazımdır, kimə dəstək göstərmək lazımdır. Sponsorumuz Sopsan Dekorativ Sədəf Boya, ən rəngarəng sponsorumuz. Sopsan Dekorativ Sədəf Boya, daxili divar boyasıdır. Çəkildiyi səthlərə divar kağız effekti verir və işığın təsiri ilə dəyişik rəng çalarlarına bürünür. Evlərdə, ofislərdə və otellərdə dekorativ məqsədlə istifadə olunur. Su tərkibli olduğu üçün tamamilə qoxusuzdur. Dekorativ boyaların məkanı təbii ki, Sopsan Boya. Sopsan, dünya boyandıqca gözəldir. Ətraflı məlumat üçün ulduz 45-45. Sabir müəllim. Bəli, bəli. Ceysiz gəlinlər deyəsən yay mövsümündə bitir, hə? Sağollaşırıq. Bitir, hə. Hələ amma var hələ də. Hələ bir ay, ay yarım, iki aya yaxın. Bütün hamıda, onlar da yəni gələcəyə keçmişin çiynində gedirlər. Belə təbii, bəli, bəli. Gələcəkdə bizi sizdən nə gözləyəcəyik? Seriallar, təkliflər, filmlər. Bilirsiniz, bizim yəni Xəzər TV-nin proyektləri var. İnşallah indi gələn mövsüm üçün var, olacaqdır hələ. Mən də dəqiq bilmirəm nə olacaqdır, hələ elə bir konkret təklif yoxdur, amma mütləq surətdə bizim seriallarımız olacaqdır. Amma o ki, qaldı indiki konkret cəhizsiz gəlinlərə. Cəhizsiz gəlinlər doğrudan da çox maraqlıdır. Mənə tamaşaçılar həddən artıq çoxlu suallar verirlər. Gəlinlərimizin cəhizləri yavaş-yavaş olacaq, tapılacaq. İnşallah. Onlar indi toyunu görək onların. Toylarda gələk, cəhizsiz gəlinlər. Görək nə tər olacaq onların toyu indi. O da aslında bizim senaristlərimizdən, yəni qələm qrupundan asılıdır. Qələmimizə qüvvət. Valeh bizim baş senarimiz, qələmimiz Valehdir. Valeh salamlayırıq buradan. Ədalət Şükürov, uğurların davamlı olsun. Və bizim inşallah nəsib olsanın yay mövsümündə özəl verilişlərimiz olacaq. Bax, danışdığımızı yay mövsümündə inşallah. Sonra üzr istəyirəm, Seymur çoxlu salamdaydı bizim gözəl dostum. Seymur, o da cəhsiz gəlinlərə baxır, həmişə çoxlu suallar verir. Seymuru salamlayırıq, bütün dostları salamlayırıq. Bilmədi ədalət buradadır, ona da salam göndərərdi yoxsa bilmədi. Və Fəridə, arzu edirəm ki, hər zaman, bax, 22 yaşında bu qədər uğura sahib olmaq gözəl xanım üçün, zərif cinsin nümayəndəsi üçün bu bir simuldur. Kim ki deyir, qadın cinsi zəif cinsdir. Zəif deyil, zərifdir. Və əgər qadın öz gücünü göstərmək istəsə, nəticəsi, bax, belə olur, deyir. Ayağı uzun olsa da onun ayaqlarını qoymadıq. O da bizim dövlətimizin idmana qayğısından irəli gəlir. Çox sağ ol, deyirik, bizim dövlət rəhbərliyimizə ki, bax, belə qayğı göstəriblər. Neçə illər bundan öncə, məsəl üçün biz heç ağlımıza gələ bilməzdi və heç biz ağlımıza gələ bilməz ki, bizə çempion olacaq və s. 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 Ona görə də bu idman yarışının özü, bu idman yarışının özü bütün Azərbaycanın, bütün dünyaya tanıdır. Mən sizə deyim, biz İndoneziya idmançılarının qarşısında çıxış eləmişdik və Misirin və orada söhbət eləyəndə onlar dedilər ki, biz söhbət eləyirdik ki, onlar dedilər ki, sizin ölkədə keçirilir bu bayram belə elə. Onlardan biri qayıtdı ki, siz bilirsiniz, hər İslam dövlətinə nəsib olmur belə bir oyun keçirmək. Niyə? Ona görə ki, imkanı yoxdur. Bəli. Məsəl üçün. Ona görə ki, alınmır və s. s. Siz xoşbəxt bir insansınız ki, sizin dövlətdə
bu İslam dövlətində İslam oyunları keçirdi və mən hamımıza arzu edirəm. Allah təala bizim üstümüzdədir. Allah təala bizim hamımıza yar olsun və idmançılarımıza kömək olsun. Və inşallah, inşallah va belə qələbələr gəlsin bizim ölkəmizə. Sizə də çox sağ ol deyirik xanım bu qızıla görə. Və Fəridə Abıyeva İslam həmrəylik oyunlarında Azərbaycana qızıl medal qazandıran karateçimiz. Uğurların bol olsun. Biz səni alqışlamaqdan yorulmuruq. Var olsun bizim idmançılarımız. İslam oyunlarında iştirak etmək özü bir böyük uğurdur. Ələ xüsusda ki, medal qazanmaq və bayrağımızı zirvələrə qaldırmaq. Var olsun idmançılarımız. Onlar ayrı-ayrılıqda vətənimizin ən sevilən evladlarıdır. Onlar ayrı-ayrılıqda canlı əfsanələrdir, qəhrəmanlarımızdır. Təşəkkürlər hər birinizə. Var olun, dəyərli qonaqlar. Ədalət Şükürovanın ifası ilə xoş əhval ruhiyyəli gecəmizin pozitiv bitməsinə təbii ki, köklənirik. Musiqi səslənir. Nəsib olsa görüşəcək. Gecəniz xeyrə qalsın. Sen koşun.